Narsist insanlar yaşlandıqca daha empatik, səxavətli və xoş münasibət olurlar. Bu iddianı İsveçrənin Bern Universitetinin alimləri apardıqları tədqiqata əsaslanaraq bildirib. Nəticələr narsistlərin özlərinə hədsiz vurğunluğunun yaşlandıqca avazıdığını göstərir, deyə elm adamları açıqlayır. Tədqiqatçılar uşaqlıqda yaşıdlarına nisbətən daha çox narsist, özgüvənli olanların yetkinlik dövründə də eynən bu cür davrandığını bildirir. Psychological Bulletin jurnalında dərc olunan araşdırma 8 yaşından 77-yə qədər olan 37247 iştirakçının məlumatları 51 keçmiş tədqiqata əsaslanaraq nəzərdən keçirilib. İsveçrənin Bern Universitetindən aparıcı tədqiqatçı Dr. Walrick Stroth isə bəzi narsistlik xüsusiyyətlərin faydalı olduğunu deyib. Məsələn, bu adamlar şöhrətdən qorxmur, məşhurlaşır. Arzularına daha maneəsiz və rahat çatır. İşə düzəlmək üçün kompleksləri olmur. Özlərinə çox güvəndikləri üçün isə adətən yüksək vəzifələrdə çalışır.